idmançıları və onların məşqçilərini təbrik etmək üçün səhniyə Azərbaycan Respublikası Gənclər və İdman Naziri Təşkilat Komitəsinin sədri müavini Azad Rəhimovu dəvət edirəm. Buyurun. Mən sizi hamımızı görməyə çox şadam və ilk öncə bizim idmançılarımızı ürəkdən mən təbrik eləmək istəyirəm. İndi səhniyə idmançılarımızı öz musiqi nömrəsi ilə təbrik etmək istəyən çox gözəl xanım Məryəm Şabanovanı dəvət edirəm. Buyurun.